Videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Azərbaycan Konstitusiyasının qəbul edilməsindən 28 il keçir. Bu əlamətlər gün münasibətilə Konstitusiya Məhkəməsinin sədri Fərhəd Abdullayevin məqaləsini təqdim edirik. Azərbaycan xalqının ümum milli lideri Heydər Əliyev. Bu konstitusiya Azərbaycan xalqının keçdiyi tarixi inkişaf yolunun məntiqi nəticəsidir. Konstitusiya ölkəmizdə vətəndaşların hüquq və azadlıqlarının təmin edilməsi, müstəqil dövlətçiliyimizin qorunub-saxlanması, möhkəmləndirilməsi və demokratik dəyişikliklərin həyata keçirilməsi üçün hər tərəfli zəmin və şərait yaradır. Azərbaycanın tarixi keçmişini, bugünkü reallıqlarını və gələcək inkişaf perspektivlərini əks etdirməsi, ümum-bəşəri və milli dəyərlərə söykənməsi konstitusiyamızı səciyyələndirən əsas cəhətlərdir. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev İkinci Qarabağ müharibəsi bizim şanlı tariximizdir. Bu qələbə tarixdə əbədi qalacaq. Azərbaycan silahlı qüvvələri 44 gün ərzində düşmən ordusunu məhv edərək öz ərazi bütövlüyünü bərpa etdi. Biz düşməni torpaqlarımızdan qovduq və ədaləti, beynəlxalq hüququ bərpa etdik. Biz milli ləyaqətimizi bərpa etdik. Bu gün Azərbaycan xalqı müzəffər xalq kimi yaşayır. Bu gün Azərbaycan dövləti qalıb dövlət kimi yaşayır. Biz bundan sonra müzəffər xalq və qalıb dövlət kimi əbədi yaşayacağıq. Bu günlərdə biz Azərbaycan dövlətçiliyi və xalqı üçün xüsusi əhəmiyyətə malik tarixi hadisənin növbəti il dönümünü qeyd edirik belə ki 28 il əvvəl 1995-ci il noyabrın 12-də ilk dəfə olaraq müstəqil Azərbaycan Respublikasının əsas qanunu olan konstitusiya hazırlanaraq ümumxalq səs verməsi referandum yolu ilə qəbul edildi. Azərbaycan Respublikası konstitusiyasının qəbul edilməsi dövlət müstəqilliyinin ilk illərində əldə edilən ən mühüm nailiyyətlərdən biri olmaqla ölkəmizdə demokratik hüquqi dövlət quruculuğu istiqamətində tamamilə yeni mərhələnin əsasını qoydu. Xüsusi ilə vurğulanmalıdır ki, Əsas Qanunun qəbulunun növbəti il dönümünün Müzəffər Ali baş komandan Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan Respublikasının silahlı qüvvələri tərəfindən 44 günlük vətən müharibəsində qazanılan nisilsiz qələbə şərəfinə təsis edilmiş Zəfər gününə yaxın günə təsadüf etməsi Konstitusiya gününü daha da əlamətdar edir. Konstitusiyanın qəbulu müstəqillik tariximizin ən vacib hadisələrindən biri olmaqla, eyni zamanda dövlətçiliyimizin möhkəmləndirilməsi, o cümlədən ölkəmizin dünya birliyində nüfuzunun daha da artması baxımından əhəmiyyətli ictimai-siyasi hadisə idi. Əsas qanunun qəbul edilməsi, həmçinin ölkənin inkişafında yeni mərhələyə, yəni dövlət siyasətinin mərkəzində insanın hüquq və azadlıqlarının Demokratik və hüquqi dövlət ideyalarının durması ilə xarakterizə olunan mərhələyə qədəm qoyulmasının göstəricisidir. Oldu. Məlum olduğu kimi, 2023-cü il dövlətimiz və cəmiyyətimiz üçün mühüm olan yubiley tarixləri ilə əlamətdardır. Bu il dahi şəxsiyyət, müasir müstəqil Azərbaycan dövlətinin banisi, xalqımızın ümummilli lideri Heydər Əliyevin anadan olmasının 100 ili tamam oldu. Azərbaycan Respublikası Prezidentinin müvafiq sərəncamı ilə dahi öndərin 100 illik yubileyi münasibətilə 2023-cü ilin Azərbaycan Respublikasında Heydər Əliyev ili elan olunması ümummilli liderimizin əziz xatirəsinə və zəngin irsinə növbəti ehtiram nümunəsidir. Eyni zamanda 2023-cü il oktyobrun 15-də dövlət başçısı İlham Əliyevin birinci müddətə Azərbaycan Respublikasının prezidenti seçilməsinin 20 illiyi tamam olub. Oru öndər Heydər Əliyevin siyasi kursunun dövlətimiz və xalqımız üçün ən düzgün yol olduğunu dətk edən xalqımız 2003-cü il oktyobrun 15-də keçirilən seçkilərdə məhz bu siyasətin layiqli davamçısı olan İlham Əliyevə böyük etimad göstərərək onu dəstəkləmişdir. Bununla da ölkəmizin inkişafında tamamilə yeni bir mərhələ başlamışdır. Azərbaycanın müasir dövlətçilik tarixinin möhtəşəm 20 il kimi yazılan bu dövrdə Ümummilləli lider Heydər Əliyevin əsasını qoyduğu və Azərbaycan Respublikasının prezidenti İlham Əliyev tərəfindən daha da inkişaf ettirilərək yeni şəraitə uyğunlaşdırıldığı siyasət nəticəsində dövlətimiz misilsiz inkişaf yolu keçmişdir. Müasir Azərbaycan dövlətçiliyinin əsasının qoyulması Ulu öndər Heydər Əliyevin adı ilə birbaşa bağlıdır. Müstəqil Azərbaycan Respublikasının dövlət quruculuğu prosesində ilk konstitusiyasının qəbulu dahi şəxsiyyət Heydər Əliyevin tarixi xidmətlərindəndir. Hər bir Azərbaycanlı ulu öndərin şəxsiyyətinə, onun ideyalarına və qoyduğu dəyərləyərsə dərin hörmət hissi ilə yanaşır. Dahi Heydər Əliyev hələ sağlığında canlı əfsanəyə çevrilmiş və ümumxalq sevgisi qazanmışdır. Şübhəsiz ki, Heydər Əliyev fenomeninə maraq illər öttükcə daha da artır və Ümummilləli liderin zəngin və çoxşaxəli irsinin öyrənilməsi hər zaman aktual məsələ olaraq qalır. Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin qeyd etdiyi kimi, Heydər Əliyevin xatirəsinə ən böyük hörmətimiz onun yoluna sədaqətimizdir. Ulu öndər Heydər Əliyevin rəhbərliyi dövründə ölkəmiz tarixi nöqteyi-nəzərdən qısa müddət ərzində əsrlərə bərabər Poçxuşun da Ümum Milli Lider ölkənin əsas qanununun mahiyyətinə aydınlıq gətirərək belə söyləmişdir. Konstitusiya birinci növbədə dövlətlə hakimiyyətlə xalqın arasında olan münasibətləri özündə əks etdirməlidir. Hakimiyyət bölğüsü, ali icra, qanunvericilik, məhkəmə hakimiyyətləri, bunlar hamısı xalqın iradəsinə söykənməli, seçkilər yolu ilə təmin olunmalıdır. Eyni zamanda Konstitusiya Komissiyasının 1995-ci il oktyobrunun 3-də keçirilən iclasında Ümummilləli lider Heydər Əliyev komissiyanın sədri olaraq əsas qanunda əks olunmasını vacib hesab etdiyi bəzi məqamları xüsusi olaraq vurğulamışdır. Demokratiya prinsipləri geniş məfhumdur əgər bu bir tərəfdən insanların hüquqlarının təmin edilməsi prinsipləridirsə, ikinci tərəfdən dövlətçiliyin qurulmasını, dövlət quruculuğu prosesinin aparılmasını, inkişaf etdirilməsini və Azərbaycanda həm dövlətin, həm xalqın, həm də hər bir vətəndaşın hüquqlarının qorunmasını təminat verə bilən dövlətin qurulub yaranmasını təmin edən prinsiplər olmalıdır. Konstitusiya gərək elə bir konstitusiya olsun ki, bir tərəfdən insanların hüquqlarını qorusun, insan azadlıqlarını, demokratiyanı təmin etsin, siyasi pluralizmi təmin etsin, mətbuat, söz, din, dil azadlığını təmin etsin. İkinci tərəfdən isə dövləti, cəmiyyəti idarə etmək üçün təşəssüsatların yaranmasını təmin etsin. Ulu öndər Heydər Əliyev Konstitusiya layihəsini hazırlayan komissiyanın fəaliyyət göstərdiyi zaman əsas qanunun layihəsinə dair öz dəyərli fikirlərini bildirmiş və tövsiyələrini vermiş. Hər bir müddəanın şəxsən nəzərdən keçirərək onun qəbul edilməsini təmin etmək üçün böyük əmək sərf etmişdir. Beləliklə, Yeni Konstitusiya 5 bölmə, 12 fəsil, 158 maddə, preambula və keçid müddəalarından ibarət olmaqla 12 noyabr 1995-ci il tarixində ümumxalq səsverməsi, referandum yolu ilə qəbul edilmiş, 1995-ci il noyabrın 27-dən isə qüvvəyə minmişdir. Müstəqil Azərbaycan dövlətinin ilk konstitusiyasının milli dövlətçilik tarixində müstəsna əhəmiyyəti nəzərə alınaraq, Ulu öndər Heydər Əliyev tərəfindən imzalanan 1996-cı il 1 noyabr tarixli fərmana əsasən hər il 12 noyabr Konstitusiya günü kimi qeyd edilir. 1995-ci ildə qəbul edilmiş Konstitusiya demokratiya və hüquqi dövlət prinsipləri ilə ölkəmizdə insan hüquq və azadlıqlarının təmin edilməsi, eyni zamanda dövlətçiliyin tərəqqisi üçün etibarlı zəmin yaratdı. Məhz dahi şəxsiyyət Heydər Əliyevin yorulmaz əməyinin nəticəsi olan bu böyük tarixi sənəd Azərbaycanın müstəqillik yolunda daha da inamla irəliləməsi, milli mənəvi dəyərlərimizin hər tərəfli qorunması və əhalinin rifahının təmin edilməsi üçün geniş imkanlar yaratdı. Qanunvericilik sisteminin əsasını təşkil edən Azərbaycan Respublikasında ən yüksək və birbaşa hüquqi qüvvəyə malik olan konstitusiya ölkədə siyasi sabitliyin təminatı qismində çıxış edir və eyni zamanda hüquqi-siyasi münasibətlər sisteminə əhəmiyyətli təsir göstərir.